Əziz dostlar, bu günlərim sosial şəbəkələrin son 3-5 gündə ən vacib trendi olan, hamının getdiyi, hamının baxdığı Bakı Book Center-ə getmişdim. Qızımla getmişdim, oğlumla getmişdim, ailəvi getmişdik və orada həqiqətən də kitablara baxdıq, onların kitablar çox xoşlarına gəldi. Qızım deyirdi ki, bura vintaj stilindədir, mən nə qəşəkdir, oğlum deyirdi ki, döşəkçədə oturmaq nə qəşəkdir və s. və s. Mən də başladım kitab dükkanını gəzməyə. Onlar döşəkçədə oturub kitab oxumağa başladılar. Mən də başladım kitab dükkanını gəzməyə. Həqiqətən də kitab dükkanı sözün həqiqi mənasında yüksək dizayn interyerinə cavab verir. Yəni, gözəl tikilib. Hər şey superdir. Qəşək pul xərcləyiblər. Mən birinci buna baxdım və çox sevindim. Fikirləşdim ki, nə superdir də. Axır ki, Bakımızda belə. Və bir anlığına mənim özümdən asılı olmayaraq məsələyə biznes nöqteyi nəzərindən baxmağa başladım. Məsələyə sahibkarlıq nöqteyi nəzərindən baxmağa başladım. Məsələyə Azərbaycanın iqtisadiyyatı nöqteyi nəzərindən və ya məsələyə sırf Azərbaycanda biznesdə məşğul olan biri kimi baxmağa başladım. Elmlər namizədi kimi yox ha, biznesmen kimi baxmağa başladım və bu anda hiss etdim ki, bu proyektdə nəsə o deyil. Daha diqqətlə baxdım və bir şey deyil, bir şey hiss etdim. Deməli, o hiss etdiyimi isə deməmişdən qabaq qeyd etməliyəm ki, mən hesab edirəm ki, biznesdə hər şey öz yağında bişməlidir. Bax, sözümün axırını əvvəldə deyim. Kaş ki, o cürə mükəmməl yeri Ali Nino açardı. Kəş ki, o cür mükəmməl yeri 28 mayda kitab satan sahibkarlar var o padvalda işləyən. Kəş ki, onlar oradan o qədər pul qazanarlardı ki, özlərində güc taparlardı, gəlib şəhərin mərkəzində böyük bir kitab ticarət mərkəzi açarlardı. İnanın mənə, onlar açsaydılar, onlara o işi qursaydılar, o kitab dükkanının kassasında basa-bas olacaqdı. Mən birinci kitab dükkanının gözəlliyinə baxdım, bilirsiniz, mənim işim mebeldir, filan dizayn belə getdi, filan interyer belə getdi. Sonradan başladım kitab dükkanına merchandiser kimi baxmağa. Kitab dükkanının kvadraturasına baxmağa ki, görəsən, bunlar bir kvadraturadan gələn gəliri düşünüblər. Gördüm ki, burada ümumiyyətlə mənə elə gəlir ki, heç kim heç nə satmaq istəmir. İnanırsınız, çox məyus oldum. Bilirsiniz, niyə məyus oldum? Hiss etdim ki, o kitab dükkanında biznes iyi gəlmir. Əzizlərim, mən hesab edirəm ki, İstənilən fəaliyyətdə ən mükəmməl nöqtə, ən düzgün nöqtə biznesmen yanaşmasıdır. Çünki biznesmen bazarı iqtisadiyyatında insanların nə istədiyini öyrənir və o insanların istəklərinə uyğun olaraq məhsul yaradır. Əgər o səhv eləsə, insanlar, bazar onu eləcə zalandırır ki, o ayağa dura bilmir. Bu sözün məcazi mənasında. Biznesi ayağa dura bilmir. Yenə təkrar edirəm. Biznesdə böyük ticarət mərkəzi açmaq üçün gərək sən nə vaxtsa kiçik putqa işlədə biləsən. Mənə elə gəlir ki, Bakı Book Center-i memar edən şəxslərə brief elə yazılıbdır ki, bizə çox gözəl bir muzey yaradın. Əzizlərim, əlbəttə, bunun özü də xoşbəxtçilikdir. Bunun özü də bu işi quran insanlara 100 dəfə sağ ol, sağ ol, sağ ol, sağ ol deməyə ehtiyacımız var. Sağ olsunlar ki, Azərbaycanda belə kitabı sevdirirlər. Ancaq sizə bir söz deyim. Kaş ki, Azərbaycanda kitabı sevdirmək o nöqtəyə çatsın ki, insanlar Book Center-ə gəlib öz ciblərindən çıxan pulla kitab alsınlar. Bax, o zaman Azərbaycanda kitab, Azərbaycanda təhsil, Azərbaycanda marif, ləndirmə inkişaf edəcəkdir. Mən hesab edirəm ki, süni olan heç nə uzun müddətli inkişafda ola bilməz. Baxın, süni gülə baxın, təbii gülə baxın. Təbii gül süni gülün yanında gözəllikdə uduzur. Təbii gül süni gülün yanında estetikada uduzur, səliqəsiz olur. Hətta qüsurlarla dolu olur. Ancaq buna baxmayaraq, təbii gül, süni güldən bilirsiniz ki, çox-çox öndədir. Niyə görə? Ona görə ki, o təbiidir. Əzizlərim, mən istəyirəm ki, Azərbaycanda açılacaq kitab dükkanları, kitab ticarət mərkəzləri süni olmasın. Süni gül kimi gözəl olmasın. Süni gül kimi bahalı interyerə sahib olmasın. Bizə nə olsun? Orada satılacaq məhsul olsun. Orada alver ruhu olsun. Orada kassa da
basabas olsun, orada çoxlu marketing kampaniyaları olsun, orada elə bir vəziyyət olsun ki, insanlar kitab almaqdan ötürü dava salsınlar. Mən istəyirəm ki, kitab dükanının açılışı bilirsiniz necə olsun? Yalnız bugün bir üstə gəl bir, yalnız bugün tələbələr üçün pulsuz kitab, yalnız bugün müəllimlər üçün filan şey, yalnız bugün biznesmen üçün filan şey. Qoy, kitab bu işin adı axı mağazadır. Əgər bu mağazadırsa, deməli burada satış olmalıdır. Əgər bu satış olmasa, bu muzey olsa, bilirsiniz nə olacaqdır? Olacaqdır süni gül. Mən arzu edirəm ki, bizim həyatımızda süni güllərin sayı az olsun. Mən arzu edirəm ki, bizim hər yerimizdə yalnız təbii güllər olsun. Və mən arzu edirəm ki, bu təbii gülləri, alinolar kimi, bu təbii gülləri 28 mayda o padvalda işləyən, əllərində qabar olan, sədərəkdə bugün kitab satan insanlar var ha. Gün o gün olsun ki, o insanlar pul qazansın. O insanlar gəlib şəhərin mərkəzində belə gözəl mağaza tikilsin. Və mən inandırıram, o insanların açdığı dükanda kassada basa-bas olacaq. Çünki bugünkü dükanda mənə elə gəlir ki, heç kimə satmaq maraqlı deyil. Niyə görə? Mənə elə gəlir ki, onların pula ehtiyacı yoxdur. Biznesdə pula ehtiyacı olmayan insan, biznesdə öz yağında bişməyən insan heç vaxt inkişaf edə bilməz. Hər birinizə uğurlar arzu edirəm. Düşünürəm ki, kitab oxumaq yaxşıdır. Ancaq düşünürəm ki, daha yaxşısı oxuduğun kitabı tətbiq etməkdir. Uğurlar, çox sağ olun.